Demək uşaqlar, burada deyilir ki, alqoritm blok sxeminə əsasən S dəyişən çapa verilən qiyməti 25-dir. Çapa 25 gedib. Dövrdə 5 dəfə icra olunub. Deyir, N-in ilkin qiymətini müəyyən edin. N-in ilkin qiyməti N-dir, S bərabər 0-dır, T də bərabərdir N-dir. Gəlin elə bundan hesablayaq. Demək, birinci dəfə dövrə düşəndə 5 dəfə dövrə düşəcəyik. Birinci dəfə dövrə düşəndə S bərabər nə olacaq? Bura hə deyəcək ki, dövrə düşəcəkdir. Deyir, 5 dəfə dövr icra olunubsa, S bərabər də olacaq 0 üstə gəlinsin. T-miz nəyə bərabərdir? N-ə. Onda T bərabər nə olacaq? Buranı birinci dəfə yerinə yetirsək, T bizdə N-dir. N çıxılsın 1. İndi ikinci dəfə dövrə düşəndə yenə buranı hesablayacaq. S bərabərdir. Deyir, S plus, yəni N plus T. T-miz nədir? N minus 1-dir. N minus 1. T də bərabərdir T-dən, yəni N minus 1-dən çıxacaq mən nəyi? 1-i. İndi bu ikinci dəfədir. Üçüncü dəfə dövr gedəndə S bərabər olacaq. Yenə S plus T-yə. S məndə neçədir? 2N minus 1. T neçədir? Üstə gəlinsin N minus 2. T də bərabər olacaq. Bundan yenə minus 1, yəni N minus 3-ə bərabər olacaq. Bu 3 dəfə getdi. İndi yenə gedən S bərabər olacaq. Deməli 3N minus 3 S üstə gəlsin T, yəni N minus 3. T də bərabər olacaq nəyə? T minus 1-ə yenə T çıxılsın neçə? 4. 1, 2, 3, 4 dəfə getdi. S də bərabərdir. Yenə burada neçə olur? 4N minus 6 üstə gəlsin T-miz neçədir? T minus 4-dür. T də bərabər olacaq nəyə? T minus 5-ə. Bu 5 dövr getdi və deyilir ki, bura, bura. Yəni T deyil uşaqlar, bu N-dir. Yəni bu 5N minus 10 bizə verib nə? 25. Onda ilkin qiymət, yəni N-i soruşur. 5N bərabərdir 35, N də bərabər neçə? 7. Ha, demək uşaqlar, bunu belə yaza bilərsiniz. Belə uzun olur, belə də yaza bilərsiniz. Tutalım. Baxın, T-miz nədir? Yəni daxil edilən N. T ilə bərabərdir. 2-dən böyük olmalıdır. İndi 2-dən böyük ardıcıllığı necə qoyaq ki, həmin ədədlərin cəmi bizə 25 versin. Baxın, 2-dən böyük 3-ü qoyaram, 4-ü qoyaram, 5-i qoyaram. Neçə eləyir? 12 eləyir. 6-nı qoyaram, 18 eləyəcək. Yox. Hədə 18 eləyəcək. 18-in üstünə də 7 gəlsə olacaq 25. Burada da deyilir ki, ilkin qiymət. İlkin qiymət də olacaq bizə 7. Nəyə görə 7? Deyəcəksiniz, nəyə görə ilkin qiymət 3 olmur? Çünki bura 7-ni daxil elədik. T bərabər oldu N-ə, 7-yə. Gəlib burada hər dəfə nə edir? Azalır. Bir azalacaq, olacaq 6. Sonra 5, sonra 4, sonra da 3.